Fevqaladə Hallar Naziri Kəmaləddin Heydərov Qəbələdə vətəndaş qəbulu keçirib. Nazir əvvəlcə Ümummilli Lider Heydər Əliyevin regional mərkəzinin həyətində ucaldılmış büstünü ziyarət edərək önünə gül dəstəsi qoyub, əziz xatirəsini yad edib. Qəbələ və Oğuz sakinlərinin iştirak etdiyi qəbulda vətəndaşların problem və şikayətləri dinlənib və qeydə alınıb. Fevqaladə Hallar Naziri ilə yanaşı, nazir müavinləri, nazirin strukturuna daxil olan qurumların rəhbərləri və Baş idarə rəisləri də vətəndaşları qəbul edib.